Energodar şəhərinin ateşə tutulması nəticəsində 10 sakin yaralanıb. Onlardan ikisinin vəziyyəti ağırdır. Bu barədə şəhər meri Dmitri Arlov məlumat verib. Hücum nəticəsində evlərə ziyan dəyib, 20-yə yaxın avtomobil yanıb. Rusiya ordusu Donbasda bir neçə istiqamətdən hücuma cəhd edib. Lakin bu cəhdlər uğursuzluqla nəticələnib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Qeyd olunur ki, Xarkov vilayəti dəfələrlə ateşə tutulub. Əksər ərazilərdə Rusiya məxsus kəşfiyyatçı dronlar görünüb. Kramatorsk artilleriya hücumuna məruz qalıb. Qriqorovka rayonuna aviazərbə endirilib. Slavyansk, Baxmut və Avdiyevka istiqamətlərində Ukraynalı hərbçilər Rusiya tərəfinin hücumunun qarşısını alıb. Bu arada Zaporojye Atom Elektrik Stansiyası ətrafında gərginlik səngimir. Atom Enerjisi üzrə Beynəlxalq Agentliyin nümayəndə heyəti son vaxtlar dəfələrlə ateşə tutulan stansiyaya yola düşüb. Qurumun rəhbəri Rafael Grossi Twitter hesabında agentlik missiyasının artıq yolda olduğunu yazıb. Biz Ukrayna və Avropanın ən böyük nüvə obyektinin təhlükəsizliyini qorumalıyıq, deyən Grossi, bu həftə Zaporojye Atom Elektrik Stansiyasında olacaq missiyaya rəhbərlik etməkdən qürur duyduğunu bildirib. Fərda Abbasova, Elnur Orucov, ASTV Xəbər.